İnsan anasına atasına bu cür qıyar mı? Hə səbinə? Qıyar mı? Qıymaz səbinə. Barmandakı üzüyü çıxarıb atacaq. O sənin haqqındır. Və mən sənə bir də müraciət edirəm. Güzgüdə. Yanında dayanan adam. Götür gəl bura. Gəl qızım, gəl. Qaynar xəttimi görürsən. Zəng et. Lalə xanımla danışmaq istəyirəm. Həqiqətləri demək istəyirəm. Bəlkə də yalan danışırlar. Onların hamısını sənin dilindən eşitmək istəyirəm, Səbinə. Anam sənə bir də müraciət edir. Mən artıq məlumat verirlər ki, sən bizi izləyirsən, Səbinə. Sən ananı görürsən, Səbinə. Bu dəfə artıq təsəvvür et deməyəcəm, Gülqız xanım. Bil deyəcəm. Qızın səni izləyir. Yenidən. Təcili Nazlı, yanıma gəl. Təcili digər səhifəni də atdılar bizə. Tamam, aydındır. Götürdük səhifəni. Üç gün qabaq sizə göstərdiyim video vardı. İndi göstərdim belə. O üç gün qabaq çəkilib. Məkan da fotonun çəkildiyi məkan Nərmanovdur. Nərmanov rayonu. Yox, yaşadığı yer ora deyil. Başqa yerdə yaşayır. Onu hələ ki açıqlamırıq. Dünən ən son məlumat budur. Bəli. Bəli, bəli, bəli. Tamam. Anası dünən Dəniz kənarı Milli Parkda olub, günorta saatlarında. Yəni bir sözlə, var mı bunun nömrəsi, Nazlı? Biz elə canlı yayındaca araşdırma aparırıq. Var mı bunun nömrəsi? Hansısa bir formada yazılan nömrəsi var mı? Necə çıxa bilir? Tamam, buna bir çıxış əldə edir. Təxmini ünvanı da tapdım. Gecə saatlarında orada olacaq.
Ünvan hələ ki bizdə gizli qalır. Mənə səhifəni və digər səhifəni atan adamdan xahiş edirəm. 050 261 36 66 Xəzər TV-də hal-hazırda həmən nömrələr yayımlanır. Qaynar xətləri heç götürməyin. Heç də qalsın belə. 050 261 36 66 Əzizim, bura zəng edə bilərsiniz. Mən sizə dəfələrcə təşəkkür edirəm. Etməyə də davam edəcəm. Bura zəng edin və yaxud bir mesaj yazın. Biz sizinlə əlaqəyə keçək. Çünki axşam yazdığınız ərazidə olacaq. Bəli, elə canlı yayımdaca araşdırmaya başladıq. Artıq arzu məsələsi mənim üçün bitmiş hesab olunur. Dondurduq yevlaq məsələsini. Buradadır. Qaldığı ərazi bəllidir. İndi mən qapını axtarıram ki, hansı qapıdadır. Bunu tapdığımız an bu gecə o qapını döyəcəyik və kimə arxalanıb getdiyi də bəllidir.